Görün nə gözəl işıqlanma sistemi var həyətimizin. Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində ilk bizim kanalda yayımlanır. Diqqətiniz bizdə olsun. Möhtəşəm 3 mərtəbə evin təqdimatındayım hal-hazırda. 3 mərtəbə nəyə görə deyirəm? Zirzəmi hissəsinə rahat şəkildə 2 metrə qədər hündür insanların hərəkəti mövcuddur dəyərli izləyicilərimiz. Evimiz mükəmməl tikilişə, mükəmməl təmirə malikdir. Həyətyanı sahəsinə 3 avtomobil rahat şəkildə daxil ola bilər. Dəyərli izləyicilərimiz, hər kəsi Masazır qəsəbəsindən salamlayıram. 6 saylı məktəbin tam yaxınlığında belə bir hündür zirzəmiyə malik, üstündə də 2 mərtəbəsi 4 otaq olan həyət evimiz çox gözəl qiymətlə təklif olunur. Deyərdim, əmlak bazar satış dəyərində belə bir dəyərli evimiz yoxdur. Həyətyanı sahəsini sizlərə bir daha təqdim edeyim. Gördüyünüz kimi həyətyanı sahəsinə rahat şəkildə avtomobil daxil ola bilər. 2, 3 və ya artıq. Möhtəşəm tikilidir. Qoşa daşdır, mərtəbə arası monolit betondan ibarətdir. Bu evdə deyərdim ki, yoxdur söhbəti, yoxdur. İlk öncə sizlərə zirzəmi hissəsini, yəni padval hissəsini təqdim edeyim. Gördüyünüz kimi padvalda bütün otaqlara keçid mövcuddur dəyərli izləyicilərimiz. Hündür kürsüyə malikdir. Bu evi o qədər gözəl işləmələr var ki, dəyərli izləyicilərimiz. Yəni satış üçün, yəni alıcı üçün o qədər gözəl şeylər fikirləşilib ki, bu qapı. Bu qapı məsəl üçün kombi otağının qapısıdır. Kombinin əlavə şkafa ehtiyacı yoxdur. Özdə betonla verilir, fikir verirsinizsə. Kombi aparatı bura quraşdırılır. Rahat şəkildə, yəni qış aylarında da təhlükəsizliyi təmin olunur. Dəyərli izləyicilərimiz, 113 min AZN ilə sahibi tərəfindən dəyərləndirilib. Real alıcılarımıza endirim olunacaq və onu da vurğulayım ki, paket kupçadır. Yəni torpağımızın da, evimizin də kupçası mövcuddur. İnşallah ki, sahibinə qismət olar və sahibi bildirib ki, real alıcıya, yəni normal, möhtəşəm endirimlər eləyəcəyik. Keçid edirəm sizlərə daxili təqdimata. Görün, nə gözəl evdir dəyərli izləyicilərimiz. Deyərdim ki, bugün hal-hazırda əmlak bazarında bu tip evlər çox az saydadır. Çünki tikən insanlar gözəl tikirlər, yəni kərpiz daşlarından istifadə eləmirlər. Monolit betondur, təmiz, həmçində qoşa daşdır. Çox gözəl dekorativ işıq sistemləri var. Pilləkəmizin altının qladovkasıdır dəyərli izləyicilərimiz. Sanitar qovşağını sizlərə göstərim. Çox gözəl təmirdir, fikir verirsinizsə. Və ən əsası da sanitar qovşağında lambirindən istifadə olunmayıb. Asma tavandır dəyərli izləyicilərimiz. Yəni bu xırda olsa da belə, yəni dəyəri böyükdür. Keçid edirəm mətbəx hissəsinə. Mətbəx hissəmiz hər bir ailədə xanımlarımızın arzusu olduğu kimi çox genişdir. Rahat şəkildə mətbəx mebeli yığıla bilər. Bu hissələrdə stol, divan qoyula bilər. TV stendi, yəni TV xəttləri, internet xəttləri hamısı çəkilib. Masazır qəsəbəsində ümumiyyətcə bu qiymətə olan evlərdə belə bir qonaq otağı yoxdur. Həqiqətən də yoxdur. Çünki qonaq otağımızın ölçüləri möhtəşəmdir. Çox gözəl, genişliyə malikdir, enlidir, kondisioner xəttinə qədər atılıb. Dəyərli izləyicilərimiz, fikir verirsinizsə qonaq otağımız dekorativ tavanla da bəzədilib. Dəyərli izləyicilərimiz, geniş pəncərə sistemi var, rahat şəkildə işıqlanmasına kömək edir və divar kağızlarına fikir verirsinizsə çox bahalı divar kağızlarından istifadə olunub evimizdə. Bütün kombi xəttlərinə qədər fikirli, hamısı çəkilib dəyərli izləyicilərimiz. Sadəcə pilləkənin dolğusundan lakı qalıb ki, yəni inşallah ki, alıcısı ilə razılaşandan sonra onu da təhvil verəcəklər. Keçid edirəm sizlər üçün 2-ci mərtəbəyə. Onu vurğulayım ki, mərtəbə arası monolit betondan ibarətdir. 18 santimlik beton töküblər monolitlə çox keyfiyyətli, yəni bütün qayda qanuna uyğundur. 2-ci mərtəbəmizin dəhliz hissəsindən. Otaqlar dəhliz vasitəsilə bölünür, fikir verirsinizsə qapı hissələrinə. Qapılarımız avtomobil kaskası ilə vurulmuş MDF qapılardandır. Yataq otaqlardır. Baxın bir-bir. Hər bir otağın deyərdim ki, sizlərə genişliyi möhtəşəmdir. Birbaşa Duz gölü panoramalıdır. Gözəl yaşıl ağaçları var məhəlləmizdə. Fikir verirsinizsə. Yerin döşəməsi laminatı da keyfiyyətli laminatlardan ibarətdir. Bu bizim 2-ci yataq otağımız. Yataq otaqlarının divar kağızları çox gözəl seçilib, onu vurğulayım sizlərə. Çox gözəldir, yəni bu evimiz. Demək olar ki, 113 minə Masazırda 2 mərtəbəli evlər, yəni xırda kvadrat evlər satılır. Lakin bu evimizin kürsüsü nəzərə alsaq, hündür kürsüsü. Bu evimiz 3 mərtəbə tipli gedir və
Otaqların sayı da genişdir, keyfiyyətli tikilib, tək kubik deyilən bir şey yoxdur heç bir tərəfində. Ustamızı da gətirə bilərsiniz, hamısını yoxlaya bilərsiniz. Dəyərli izləyicilərimiz, Kupçalı 4 otaq, 3 mərtəbə həyət evimiz. Sahibi tərəfindən satışa çıxarılıb, keyfiyyətinə 100% əminəm. Gətirib ustamızla yoxlada bilərsiniz. Sonda eyvan hissəsindən sizlərə bir dənə təqdimatımızı eləyək, dəyərli izləyicilərimiz. Çox gözəl eyvan hissəsidir, fikir verirsinizsə. Genişliyə malikdir, yay aylarında qoyub, stol qoyub otura bilərsiniz. Məktəbimiz də qarşımıza görünür. Hündür mənzərəsi artıq bu evimiz satılıb, xeyirli olsun alıcısına. 113.000 azayın, dəyərli izləyicilərimiz tələsin. Bu ev ilk sizin olsun, tam Kupça paketdir. Real alıcılarımıza endirimlər olunacaq. Sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkürümüzü bildiririk. Əlaqə nömrələrimiz profildə qeyd olunub 050 070 703 0033. Əlaqə saxlayın, evimizlə sizi tanış edək.